Əziz dostlar, bu arzuları biz ən çox da hazırda mübarizə aparan idmançılarımıza ünvanlayırıq. Polşada 3-cü Avropa oyunları bilirsiniz ki, keçirilir və ötən gündə çox təntənəli bir açılış mərasimi baş tutub Polşanın Karakov şəhərində. Mərasimdə ümumilikdə 48 ölkədən 7000 ədək idmançı iştirak edib. Azərbaycan Avropa oyunlarında idmanın 13 növü, ox atma, badminton, çimərlik, futbolu, boks, qılınc oynatma, judo, karate və digər növləri ilə 86 idmançı ilə təmsil olunur. Qeyd edək ki, məhz həmin açılışla bağlı bizə ən son məlumatları İctimai Televiziyanın məhz Polşaya ezam olunan əməkdaşı, İdman Departamentimizin rəhbəri Kənan Hakimov çatdıracaq. Bəli, əziz dostlar, və xatırlayırsınızsa, bu arada bir neçə həftə öncə bizim həmkarımız Günay Malik qızı da bu mövzu ilə bağlı qonağımız olmuşdu, danışmışdı. Amma Kənan bu haqda lap ətraflı şəkildə bizə isti-isti açılışdan bağlantı edəcək. Əziz dostlar, biz edib artıq. Biz qoşula bilirikmi? İzləyə bilirikmi sürjeti? Əla, biz o zaman sürjeti izləyək. Salam Bakı, salam Azərbaycan. Əsası 2015-ci ildə doğma Bakımızda qoyulan Avropa oyunları artıq 3-cü dəfədir keçirilir və bu dəfə köhnə qitənin multi idman yarışına Polşa ev sahibliyi edir və artıq Avropa oyunlarının, 3-cü Avropa oyunlarının rəsmi təntənəli açılış mərasimi baş tutdu. İdmançıların keçidi ilə baş tutdu, paradı ilə baş tutdu. Azərbaycan nümayəndə heyəti də Avropa oyunlarının açılış mərasimində iştirak edirdi. Bayrağımızı arenaya, oxatma üzrə milli komandamızın üzvü Yaylagül Ramazanova və qılınca oynatma üzrə milli komandamızın üzvü Barat Quliyev gətirdi. Açılış mərasimi bir çox maraqlı, rəngarəng görüntülərlə yadda qaldı. Açılış mərasiminin bədii hissəsində Polşanın tarixini, mədəniyyətini, ədəbiyyatını əks etdirən səhnələr nümayiş olundu. Müxtəlif obrazlar canlandırıldı və burada Polşanın idman tarixinin adını qızıl hərflərlə yazılmış idmançılar yad olundu. Onların nailiyyətləri nümayiş olundu. Onlar arasında yay və qış olimpiya çempionları var idi və bundan əlavə Beynəlxalq Olimpiya Komitəsinin prezidenti Thomas Bachın video müraciəti də nümayiş olundu. Thomas Bach video müraciətində bildirdi ki, bu yarışların əsas şüarı biz birlikdəyik şüarıdır və artıq görürsünüz ki, Avropa oyunlarının rəsmi açılış mərasimi təntənəli sürətdə başladı və bu mərşəl də artıq alovlanmağa başladı. Sülh mərşəli alovlanmağa başladı. Ümid edirik ki, qarşıdakı günlərdə idmançılarımızın qələbə xəbərlərini sizə çatdıracağıq.